Hörmətli xanım sədər, hörmətli millət vəkilləri. Hər il biz hörmətli e, ambusmanın hesabatını dinləyirik və onun ətrafında da müzakirələrdə iştirak edirik. Amma həmişə özümüzə hesab elirəm ki, bir sual vermək lazımdır. Ambusman nəyi etməlidir və nəyi etmir? Azərbaycanda ambusmanın ümumi ilə funksiyası daha ağırdır, çünki e, xarici ölkələrdə Ambusmanlar müxtəlif sahələr üzrə ixtisaslaşırlar. Media ambusmanı olur, hərbi sahə üzrə ambusmanı olur. Bizdə bu funksiyaları da bir ambusmana həvalə olunduğuna görə daha fəaliyyət sferası daha çox şaxəllidir. Və mən hesabatla bağlı hansısa bir məsələ, hansısa bir irad bildirmək istəmirəm. Çünki kifayət qədər hesabatda həm statistika baxımından, həm də konkret sahələrə toxunma baxımından əhatəli məlumatlar var və qaneedici yanaşmaq olar. Amma mən sadəcə səlahiyyətlərdən söhbət açmaq istəyirəm ki, biz birinci sualı verməliyik ki, deputatın hansı səlahiyyətləri var, nəyi edə bilər və ambusmanın hansı səlahiyyətləri var, nəyi edə bilər və etmirlər. Əslində biz edə bilmədiyimizi ambusmanda edə bilmir. Çünki insan hüquqlarına ölkədə münasibətdə olduqca fərqli bir baxış var və biz bu hələ də ortadan qaldıra bilərik. Biz adət etmişik ki, xarixdən, başqa yerdən bizə siyasətlər verildilər. Bu siyasi xarakterli kimisə həbs eliyiblər. İnsan hüquqları ancaq siyasət üzərindən götürülməyə başlayır. Amma mahiyyət olaraq Azərbaycanda mülki hüquqlardan tutmuş, sosial hüquqlardan tutmuş adi insan hüquqlarının elementar məsələlərinə qədər təhsil, yaşamaq, mənzil və başqa hüquqlara qədər hamısı ə, acınacaqlı vəziyyətlərdir. Bilsiz təsəvvür eləyin ki, yüzlərlə insanın mənzil hüququ pozuldu, bir ə, demək mülkiyyət çağızını 3 nəfərə verildi, ə, insanların xeyl hissəsi ə, demək bu hüquqdan məhrum oldu. Təhsil hüququ. Burada qeyd olundu, məsələn, təhsil kitab pulsuzdu, amma kitaptan çox 10 dənə köməkçi vəsait var valideyn elə kitaba pul versə ondan daha yaxşı idi. On vəsaitə burada çox haqlı irad bildirildi. Və aliment fondu ilə bağlı məsələy də təkliflə də razıyam, dəstəkləyirəm. Yəni başa düşürəm burada hansısa kimlərsə sui-istifadə edə bilər, amma burada sıxıntı çəkən Azərbaycan vətəndaşıdır. Və burada autizm xəstələrilə bağlı məsələdə də ciddi yanaşmaq lazımdır. Autizm xəstəsi olan uşaqların çoxu Ə, ümumi məktəblərdə təhsil alırlar və onlar orada çox böyük bir diskriminasiyaya məruz qalırlar uşaqlar tərəfindən hələ. O, çünki biraz müəyyən anlama problemləri olduğuna görə. Rayonların bir qismində bu cür xəstə uşaqları evdə bağlayırlar, evdən buraxmırlar. Onların pulu yoxdur onu müalicə elətdirsin. İctimailəşdirə də bilmirlər. Gedin Şənt rayonlarında maraqlansınlar icra hakimiyyətləri vasitəsilə. Görün nə qədər belə xəstə uşaqlar var, evdən eşiyə buraxmırlar və bunlar hamısı bizim Azərbaycan uşaqlarıdır. Və digər tərəfdən burada ə, insan hüquqlarının qorunmasından söhbət gedir. Biz deputat olaraq mən bir nazirə zəyh vurmuşam, köməyinə telefonumu vermişəm, xahiş eləmişəm. Nə vaxt vaxtı olsa məni arasın, vacib bir məsələ var. Bir aydır gözləyirəm. Bir aydır məni aramırlar. Bir deputatı aramırlarsa, kimin arayacaqlar? Hansısa bir işçini hardan arasın, məmur ardən arasın. Yaxud da bir müəllimi işdən çıxardıblar, müraciət eləmişəm ki, bunu qəbul eləyin. 20 ilin müəllimidir. Soruşsam, nə işlə məşğulsan? Nahaqdan çıxardıblar? Deyər, pomidor yetişdirirəm. İndi tələbə şagird yetişdirməli olan müəllim pomidor yetişdirməklə məşğul olur. Və onu qəbul eləyirlər, qəbul edən məmur Deyir ki, siz deputat xahiş eləyibdi, ona görə qəbul edirəm. Yoxsa sizin işiniz məmlik deyil və deyirsiz, çıxartmırsınız da, qanunsuz çıxartmırsınız. Demə bunu bir bərpa elətdirməyə bizim gücümüz çatmırsa, Osman neynəsin? O da bizim kimi yazılan məktubu harasa göndərir, hardansa Əbdullah e, Şahiqin e, hekayəsində olduğu kimi cavab gözdür, illərlə, aylarla və nəticədə də olmur standart cavablardan o tərəfə keçmir. Çox adam qanuni hüququnu qorumaq üçün məhkəməyə müraciət edə bilmir. Elə çatırləşdirdik ki, artıq məhkəməyə Ormastafə hesablır adam görür, xaxlı da amma verə bilmir. Vəkilin pulu var. Orda müəyyən proseslərdə olan xərcləndən vəsaitlər var və başqa var. Adam deyir, cəhəddən məhkəmədən də uzaqlaşıb mən nə edirəm? Öz hüququmu qoruyum. Biz bunu yaratmalıyıq. Biz hakimin işi yüngül olsun, dia obrin işi yüngül olsun deyə çətinləşdirdik, amma indi vətəndaşın işi ağırlaşdı axı. Ona görə də biz Azərbaycanda insan hüquqları probleminə həssaslığı o dərəcədə artırmalıyıq ki, ondan sonra ambusmandan, deputatdan, başqasından tələb eləyək ki, niyə bu vəzifə borcunu layiqincə yerinə yetirmirsən. Ona görə də mən hesab edirəm ki, bu hesabat normal hesabatdır, amma ə, səlahiyyət dairəsi onu icra etmək imkanları Azərbaycanda kifayət qədər məhduddur. Ona görə də Heç kim bu məsələdə günahkar deyil. Biz bu sistemi, yanaşmanı dəyişməli idi. Qəssə görə sağ ol.